23 yaşında oğlum əlimdən qaçıb deyir, çıxıb gedirəm mən Türkiyəyə, çıxıb gedirəm ora-bura. Mən burada niyə yaşayıram? Sumqayıt şəhəri 43-cü məhəllədə yerləşən Dövlət Neft Akademiyasının yataqxanasında yaşayan sakinlər yaşadıkları ağır şəraitdən şikayətçidirlər. Onlar bildirir ki, yaşadıkları bina qəzalı vəziyyətdədir və bununla bağlı Fövqəladə Hallar Nazirliyinin də rəyi var. Onlarla eyni binada yaşayan məcburi köçkünləri evlə təmin edən qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə müraciət edən şikayətçilər oradan bu işlə Sumqayıt şəhəri icra hakimiyyətinin məşğul olduğu cavabını alıblar. Dəfələrlə Qaçqın.com və Sumqayıt şəhəri icra hakimiyyəti tərəfindən hədələndiklərini iddia edən sakinlər ölkə rəhbərliyindən bu məsələ ilə bağlı kömək istəyirlər. Mən də 12 ildir burada qalıram. Bax, bir de belə şəraitsiz yerdə. Qaçqınlar çıxdı, getdi, hər yanı söçdülər, töçdülər. Neçə gecədir biz şam işığında qalırıq, tarakanlar ucu təpəmizə tökülür. Qaz yox, bir cah qazı söndürürlər, cah suyu söndürürlər, bizi bezdirirlər, dilər heç nəyimiz yox. Bura yandı, qaçqınların hamısına 2000-2000 neçə yüz pul verdilər, mənə dedilər ki, sənin sığorton yoxdur. Sən yerlisən, sənə heç nə yoxdur. Və mən 2 dənə evlat saxlamışam, böyütmüşəm, oxutmuşam. Yararlı uşaq gətirmişəm dünya, mənə niyə yoxdur? Mən də ailə başlığımı elə qaçqınlara görə itirmişəm. Çıxıb gəlmişəm bura, mənə Teymur müəllim deyir ki, sən Aqsudan bura niyə gəlmirsən? 23 yaşında oğlum əlimdən qaçıb deyir, çıxıb gedirəm mən Türkiyəyə, çıxıb gedirəm ora-bura. Mən burada niyə yaşayıram? Sumqayıt şəhəri 2000-ci ildən mən burada yaşayıram. Sumqayıt şəhəri 43-cü məhəllə, bir salı AZ-nin, EZDO-nun bir salı tələbə yataqxanasında. 20 ildir mən yaşayıram. Mənim kimi də burada 10 ailə yaşayırlar. 8 yerli ailə, 2 dənə qaçqın ailə yaşayır burada. Hələ də biz yaşayırıq. Amma 3 ay bundan qabaq burada məskunlaşan, Qarabağdan düşmüş məcburi köçkünləri dövlətimiz ev verdilər onlara, yeni evlər verdilər, təmin edilər və onları yeni evlərə köçürtdülər. 3 ay bundan qabaq. Bizə də Qaçqın.com dedi ki, sizə Sumqayıt şəhər sizin problemlərinizə Sumqayıt şəhər yerli icra hakimiyyəti baxır. Yəni biz Qaçqın.com olaraq 93-dən bəri gəlmiş məcburi köçkünlərə baxırıq. Biz sizi isə Sumqayıt şəhər yerli icra hakimiyyəti baxır sizin işinizə. Biz də yerli icra hakimiyyətinə müraciət etdik ki, bizə kömək eləsin. Bu bina sökülməlidir, qəzalıdır bu bina. Fövqəladə Hallar Nazirliyindən kağız var. Qəzalı olduğu haqqında kağız var. Burada yaşamaq mümkün deyil. Burada çox ağır durumda yaşayırıq. Məcburi köçkünləri köçürtdülər. Dövlətimiz sağ olsun, onları köçürtdülər. Biz yerlilər isə hələ də bu bərbat vəziyyətdə, şəraitdə yaşayırıq. Bizə isə yerli icra hakimiyyəti gəlib bizə dəfələrlə gəliblər bizə. Bizdən buradan doğrusu bizə hədə-qorxu gəlirlər. İstəyirlər ki, biz buradan öz başına çıxaq. Onlar deyirlər ki, bizim sizə veriləsi heç bir nə mənzilimiz var, nə də pul yoxdur. Biz nə inəyək, biz nə iş görək? Qızımın evladıdır, uşağıdır, xəstədir. Həmi yoldaşı larkardır, həmi qızımın özü larkardır, bu da onun uşağıdır, xəstədir. 5-3 uşaqları var. Bir dənə bu xəstədir, o birisi belədir. Mən də yaşlı adamam, ay balam, onu saxlayıram burada. Xahiş eləyirəm, vəzifəli adamlardan, prezidentimizdən bu uşağa ev verilsin. Kim verirsə, verilsin. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.